Salam hörmətli dinləyicilər, hər vaxtınız xeyir olsun. Mən Sərvər Rəşidov. Bu videomuzla tam cəbri ifadələr mövzusunu bitirmiş olacağıq. Deməli, burada ən böyük və ən kiçik qiymətin tapılmasına aid sual tipləri var. Diqqətlə növüyə baxaq. Bir balaca fərqli və çətin tipli suallar var. Qəbula da hər zaman bir tip suallar gələ bilir. Baxın, nə deyir? AX kvadrat topla BX topla C, yəni kvadratik funksiya. Kvadrat üçədli deyəcək buna. Kvadratik funksiya. Ən kiçik qiymətini soruşacaq və ya ən böyük qiymətini soruşacaq. Baxın, baş əmsal, yəni A müsbətdirsə. A müsbətdirsə, ən kiçik qiyməti var. Əkiq, yəni ən kiçik qiyməti var. Ən böyük qiyməti yoxdur. Yadda qalarmı? Çünki kvadratın qabağı müsbətdirsə, bunun ən böyük qiyməti ola bilməzək, müsbət sonsuza doğru böyüyəcəkdir. Kvadratın qabağı mənfidirsə, ən böyük qiyməti var. Ən kiçik qiyməti yoxdur. Çünki kvadratın qabağı mənfidirsə, nə olacaqdır? Mənfi sonsuza doğru gedəcəkdir. Ən kiçik qiymət olmayacaqdır. Yəni, mənfi sonsuzluq bunun ən kiçik qiyməti olacaqdır. Ən böyük qiymət mütləq var olacaqdır. Yəni, burada kvadratik funksiyada baş əmsalın qabağına fikir verəcəyik. Bu, daha çox çətin tipli suallarda bizim işimizə yarayacaqdır. Bir də var, bu sadə tipli suallardır. Məsələn, birinci sualımıza başlayaq baxmağa. İfadənin ən böyük qiymətini tapın deyir. Bunun üç üsulu var. Bir üsulu x0 bərabərdir mənfi 1 bölünsün 2 adüsünü tapıb yerinə qoymaq. Bir üsulu 2 ədədin kvadrat kimi göstərmək, üçüncü üsulu törəmə üsuludur. Məsləhətdir ki, üçünü də öyrənin. Üçünü də bilsəniz nə gözəl. Birinci üsul. Birinci üsul bilmək üçün bu düsturu bilmək lazımdır. x0 bərabərdir mənfi b bölünsün 2a. Bu, parabolan təpə nöqtəsinin apsisidir. Yəqin ki, bunu keçmişsiniz. 9-cu sinifdə və ya 8-ci sinifdə xatırlamıram. Deməli, x0 bərabərdir mənfi b bölünsün 2a. Ən böyük qiymətini soruşsa da, ən kiçik qiymətini soruşsa da eyni qaydaya işləyirsiniz. Mənfi a kvadratı topla 5a, bizim suala baxaq, topla 1. Bax, burada bu funksiya ilə qarşılaşdıranda kvadratın qabağı mənfi 1-dir, yəni a-mız mənfi 1-dir. İkinci həddin əmsalı b-miz 5-dir, aydındır. C-miz də 1-dir, bizə lazım deyil. Bu düsturu tətbiq eləyək. x0 bərabərdir mənfi b bölünsün 2a. B-miz nədir? 5-dir. 5 bölünsün 2 vur a. A-mız nədir bəs? Mənfi 1-dir. Baş a dediyimiz baş əmsaldır. Baş əmsal gördüyünüz kimi mənfi 1-dir. Bunu da hesablayanda 2 mənfi 1-ə vuruldu oldu nə? Mənfi 2. Mənfi 5-i mənfi 2-yə bölündə müsbət mənfilər gedir. Yəni 5 bölünsün 2 qalır. Bu parabolanı bu x0 tapandan sonra nə edirik? Gətirib x-in və yaxud da bizə tərini adın asılı deyə a-nın yerinə qoyuruq. Yəni, təpə nöqtəsinin apsisini tapdıq mı, gətirib onu x-dən asılısa x-in yerinə, a-dan asılısa a-nın yerinə qoyursunuz, tapırsınız ən böyük qiyməti və yaxud da ən kiçik qiyməti. Hansı soruşsa, hər iki halda bunu tapıb dəyişənin yerinə qoyursunuz. O zaman gəlin funksiyanın özünə mənfi a kvadratı, a kvadratdan da 2-də 5-in kvadratı. Mənfi kvadratın qabağında da diqqətli olaq. Üstə gələk 5 vurulsun. A, yəni A-nın yerinə 2-də 5 qoyuruq. Topla 1. Bu oldu mənfi 4-də 25. Üstə gələk 2-də 5 vuruldu 2-də 5-ə. 2-də 25. Topla 1. Bunu necə cəmləyəcəyik? Baxaq. Mənfi 4-də 25. Üstə gəl. 2-də 25-in sürət və məxrəcini 2-yə vururam ki, məxrəz eyniləşsin. 4-də 50 üstə gələk. 1-i də 4-də 4 yazıram ki, cəmləmək daha rahat olsun. Məxrəzlər bərabərdirsə, məxrəz olduğu kimi qalır. Sürətlər cəmlənir. Mənfi 25 topla 50 topla 4. Mənfi 25 ilə müsbət 50, müsbət 25, o da 4, müsbət 29. Yəni, oldu 29 bölünsün 4-də. O da oldu 6 dəfə 24 eləyəcəkdir. 7 tam %25 bəli. Bölüb baxa bilərsiniz. Cavabımız oldu 7 tam %25 C variantı. Bu birinci üsuldur. İkinci üsulu öyrənək. Bu birinci üsuldur. Videonu dayandırıb diqqətlə baxın. İkinci üsul. İki hədlinin kvadratı kimi göstərmək. Bu da çox gözəl üsuldur. Bu da işimizə yarayacaqdır. Sualı təkrar yazıram. Mənfi a kvadratı topla 5a topla 1. Sualımız belədir. Mənfi a kvadratı topla 5a topla 1.
Deməli biz necə iki ədədin kvadratı göstəririk? Mənfi a kvadratı mənfi qabağa çıxsa minus 5a minus 1 olacaqdır. Mənfi qabağa çıxdığına görə işarələr dəyişdi. Hansı iki ədədin kvadratı a kvadratı minus 5a ilə açılar? Mənfi. Bunu yadda saxlamaq olsun sizə bir şey deyim. A minus bu 5a'nın qabağındakı ədədi 2-yə böl, kvadrata yüksəl. Deməli olacaq 5 bölünsün 2. A çıx 2-də 5-in kvadratı. Baxın, A çıx 2-də 5-in kvadratının açılışında bu altından dalğalı xətt çəkdiyim ifadə var. Hətta onu yoxlamaq üçün sizə göstərirəm. A çıx 2-də 5-in kvadratı. A kvadratı minus A'nı 2-də 5-ə vurub, sonra 2-yə vuracaqsın. A'nın 2-də 5-ə vuranda, sonra 2-yə vuranda 2-lə gedəcəkdir. 5-a qalacaq. Bax, bunun açılışında 4-də 25 də var, düzdür mü? 4-də 25 də var. Amma bizdə sualın içində mənfi 1-dir, 4-də 25 yoxdur. O açılışda 4-də 25 geçsin deyə mənfi 4-də 25 yazıram bunun qabağına. Çünki bunun açılışında müsbət 4-də 25 var. Bunu bir-birinə aparacaqdır. Sualın davamında nə var? Çıx 1 var. O da qalıb yerində. Aydın oldu. Bu aşağıdakı yoxlama prosesidir. Bəli, biraz çətindir biraz. Hansısa birini götürüb öyrənə bilərsiniz. Mənfi qalsın yerində. Demək bu oldu A minus 2-də 5-in mötərizə kvadratı. Mənfi 4-də 25 ilə mənfi 1 cəmlənir. Mənfi 4-də 29 olur. Bu mənfini mötərizənin içinə vursaq. Mənfi vuruldu kvadrata. Mənfi A minus 2-də 5-in kvadratı. Üstə gələk 4-də 29. İndi baxın, kvadratik funksiyanın ən kiçik qiyməti 0-dır. Bunu yadda saxlayaq. Bütün kvadratik funksiyalar mənfi qiymətlər ala bilmir deyə ən kiçik qiymətləri 0-dır. Bizdən soruşur, ən böyük qiymətini soruşur. Bu kvadratik funksiyanın qabağında mənfi var deyə, baxın qabağında mənfi var deyə, bu həmişə mənfi qiymətlər alacaq. A-ya nə versiniz verin, qabağında mənfi var deyə, həmişə mənfi qiymətlər alacaq. O zaman bunun ən böyük qiymətini axtarırıqsa, bunun ən böyük qiyməti 0-dır. Çünki A-ya istənilən qiyməti versən qabağındakı mənfi onu mənfiləşdirəcəkdir. Amma bir dənə A-nın 2-də 5 qiymətində, bax, burada A-nın yerinə 2-də 5 qoyun, 2-də 5 çıx, 2-də 5 0 alınacaqdır. Yəni 0 bütün mənfi ədədlərdən böyükdür də. Ümumiyyətlə, bütün bu tip suallarda bu mötərizə kvadratın yerinə 0 qoya bilərsiniz. Qaldı nə? O zaman 0 topla 4-də 29. 0 topla 4-də 29. 0 mənfinin qabağında olanda heç bir əhəmiyyət kəsb etmir də. Bu da oldu 7 tam %25. Yəni 29-u bölürsünüz 4-ə. Bu ikinci üsulu. Törəmə üsulu çox rahatdır. Düzü 9-cu sitə törəmə keçməyiblər. Amma törəmə üsulu üçün üçüncü üsulu öyrənək. Bir iki dənə əzbərlənəsi şey var. Onsuz da törəmə keçəcəkdə. A kvadratının və yaxud da x kvadratının törəməsi 2 düşür qabağa. 2x. X kubun törəməsini falan demirik. Əslində o üstü tam başqa cürdür. Siz bunu əzbərləyin. Bütün kvadrat funksiyanın törəməsi 2x-dir. Kvadrat düşdü qabağa. X-in törəməsi 1-dir. Sabitin törəməsi 0-dir. İstənilən ədədin törəməsi. Mənfi 24-ün törəməsi 0-dır. 5-in törəməsi 0-dir. İstənilən ədədin törəməsi nə eləyir? 0 eləyir. Yəni bir kvadrat törəməsini biləsən, bir dənə x-in törəməsini, yəni hərfin törəməsi 1 eləyir. Məsələn, x-in törəməsi 1 eləyirsə, 5x-in törəməsi nə eləyəcəkdir? 5x-in törəməsi təbii ki 5 eləyəcəkdir. Niyə? X-in törəməsi 1 eləyir, 5-ə də vuranda 5 eləyir. Yəni sabitin özünü, 5-in özündən burada törəmə almırıq. Aydın oldu. Misal üçün 3x kvadrat, x kvadrat törəməsi bilirik də, eləmi? X kvadrat törəməsi nə eləyir? 2x eləyir. Onda 3 vurulsun, x kvadrat törəməsi olacaq 2x, o da oldu neçə? 6x. Biz burada 3x kvadratın törəməsini tapdıq. 3 vurulsun, x kvadratın törəməsi. Yəni törəmə sabit, burada törəmə xaricinə çıxır. Bunları biləndən sonra gəlib bizim suala mənfi a kvadratı topla 5a topla 1. Törəmə yolundan bunu necə edirlər? Funksiyanın özündən, bax, bu ifadənin öz birindən törəmə alıb sıfıra bərabər edirsən. Biz buna deyəcək irəlidə böhran nöqtə 11-ci sinifdə. Yəni funksiyanın böhran nöqtəsini tapırsan, mənfi a kvadratın törəməsi necə ki x kvadratın törəməsi 2x elədiyinə görə a kvadratın törəməsi 2a eləyir. Necə ki 5x-in törəməsi 5 elədiyinə görə 5a-nın törəməsi də 5 eləyir. Yəni hərfin törəməsi 1 eləyir axı. Üstə gələk, burdakı 1-in törəməsi nə eləyir? 0 eləyir. Bərabərdir 0-a. Mənfi 2a bərabərdir 5 keçdi sağ tərəfə mənfi 5-ə. A bərabərdir mənfilər düşdü aşağı. Mənfilər getdi. 5 bölünsün 2.
A'nı tapdıq 2-də 5. Yəni törəmən tapıb 0-a bərabərlədi sizsə A'nın qiymətini tapırsınız. Bizdən A'nın qiyməti yox, ifadənin qiymətini soruşur deyə qaytarıb A'nın yerinə 2-də 5 qoyursunuz. Mənfi 2-də 5-in kvadratı, yəni 4-də 25. Topla 5 vurulsun A, baxın 5A. Yəni 5 vurulsun 2-də 5. Topla 1. Bunu da bayaq kimi eyni ifadə alınır. Diqqətlə fikir versəniz. 4-də 25, topla 2-də 25, topla 1. Orta məqrəsi hamısında 4, mənfi 25, topla 50, topla 4. O da olacaq 4-də 29, yenə də 7 tam %25. Bu 3 yol var. Mən bütün suallarımı 3 yolla eləyə bilmərəm. Mümkün qədər 2 yolla falan eləyəcəm. Hər 3 sualda 7 tam 125 aldıq. Artıq sizə hansı rahatlısa onun birini öyrənin. Hamısını bilsəniz nə gözəl. Gəlik bizim ikinci sualımıza. Məsəl üçün, mən bu ikinci sualı törəmən eləməyə tərəfdarıyım. Bu necə rahat törəməyini? A kvadrat topla A minus 6 törəməsini tapıb 0-a bərabərləyirsiniz. A kvadratın törəməsi 2A topla X-in törəməsi 1 idi də. O zaman A-nın törəməsi 1 eləyəcək. Minus 6-nın törəməsi 0 eləyəcək. Hər birindən törəmə alınan 0-a bərabərlədin. Bir keçdi sağ tərəfə. 2A bərabərdir. Mənfi 1-ə. A da bərabər oldu nəyə? Mənfi 2-də 1-ə. Tapdıq mı mənfi 2-də 1? Qaytarıb A-nın yerinə mənfi 2-də 1 qoysan funksiyanın özündə. Çünki ifadənin ən kiçik qiymətini soruşur. Ən kiçik qiymətini də soruşur. Ən böyük qiymətini də soruşur. Hər zaman törəməni eləyə bilərsiniz. Mənfi 2-də 1-in kvadratı funksiyanın özündə A-nın yerinə mənfi 2-də 1 qoyursunuz. Topla mənfi 2-də 1 minus 6. Mənfi 2-də 1-in kvadratı 4-də 1 eləyir. Çünki kvadrat mənfinin kvadratı müsbət eləyəcəkdir. Müsbət mənfi bu da mənfi eləyəcək 2-də 1 minus 6. Bunların hamısının ortak məxrəci nədir? 4-dür. 4-də 1 çıx 4-də 2 sövfə məxrəcini 2-yə vururam. Minus 6-ın da 4-də 24 yazsam başa düşə bilərsə də, yəni məxrəclər eyni olsun deyə. Məxrəc hamısında eyni olsa məxrəc olduğu kimi qalır. Sürətlər toplanır və yaxud da çıxılır. 1 minus 2 minus 24. O da oldu 4-də. 1 çıx 2 mənfi 1 minus 24 mənfi 25. Mənfi 25-i 4-də böləndə mənfi 6 tam %25. Bu da oldu. Funksiyanın nəyi? Ən kiçik qiymət. Bu sualı mən ikinci üsulundan da eləyirəm. Parabolanın təpə nöqtəsinin apısını 9-cu sınıflar ondan yəqin öyrənəcəklər. Deməli, A kvadratı topla A minus 6. İşləyirəm. X 0 bərabərdir. Mənfi B bölünsün 2 ad üstürü ilə. Mənfi. B dediyimiz ikinci ədin əmsalıdır. Bax, burada ikinci ədin əmsalı gördüyünüz kimi 1-dir. Bölünsün 2 vıraq A. A dediniz baş əmsalı. Baş əmsalı gördüyünüz kimi baş əmsalı da 1-dir. Cavab oldu mənfi 2-də 1. Qaytarıb yenə də bu parabolan təmin ortasının apısını tapdınızmı? Qaytarıb ifadəni yerinə qoyursan. A-nın yerinə mənfi 2-də 1 qoyursan. Mənfi 2-də 1-in kvadratı. Topla mənfi 2-də 1. Üstə gəlir çıx mən 6. Yəni gördüyünüz kimi baxın bu ifadə alındı mı? Bunu da cavab bayaqlarım hesabladıq ki mənfi 6 tam %25-dir. Yəni bu yolda rahatdır. 8-9-cu sinifə məsləhətdir ki, bu yolla eləsinlər. 10-11-lər amma törmə ilə öyrənsələr çox gözəl olar. O biri yolla da elədiyimiz, 3-cü sualımız da var idi. Ondan elədiyimiz suallar olacaqdır. Bu tip suallarda baxın, ifadənin ən kiçik qiymətini tapın deyir. X-ləri mən yamalayan bir tərəfə, sonra y-ləri yamalayan bir tərəfə. 9x kvadratı minus 6x. Sonra x-ləri yığdım sol tərəfə. Y-ləri yığaq bir tərəfə. Y kvadratı var burada. Minus 2y var. Bir də topla nə var? 19 var. Burada indi özümüzdən elə bir ifadə yazmalıyıq ki, bura plus nə yazmalıyıq ki, bunlar ikisi bir yerdə açılış olsun. 9x kvadratı 3x-in kvadratıdır. Bura bir yazmalıyam ki, 9x kvadratı minus 6x topla 1 açılışdır. Nəyin açılışıdır? 3x minus 1-in mötərizə kvadratının açılışıdır. Bunu artıq görməlisiniz. 3x minus 1-in mötərizə kvadratının açılışıdır. Bu biri özümüzdən yazdıq. Yadda saxlayaq. Üstə gələk. Y kvadratı çıx 2y topla. Topla nə yazmalıyam ki? Bu, 2 ədlinin açılışı olsun. Y kvadratı çıx 2y topla 1 yazmalıyam ki, y minus 1-in mötərizə nə olsun? Kvadratının açılışı olsun. Biz bu 1-lə, bu 1-i özümüzdən yazdıq axı. Düzdür mü? Sualda yox idi. Bu 1-lə bu 1-in cəmi nə elədi? 2 elədi. O zaman minus 2 yazıram ki, sualda heç bir dəyişiklik olmasın.
Birinci altında xəttin ifadə nəyə nasıl şeydir? Dedi ki, 3 equals minus 1'in kvadratı nasıl şeydir? Y kvadratı minus 2 y bu nəyə nasıl şeydir? Y minus 1'in mötəzə kvadratı nasıl şeydir? Bu 19 ilə mənfi 2 elədim isə 17. Soruşur ifadənin ən kiçik qiymətini. Kvadratik funksiyanın ən kiçik qiyməti 0'dır. Qabağında müsbət varsa ən kiçik qiyməti 0'dır. Qabağı müsbətdirsə ən kiçik qiyməti 0'dır. Qabağı mənfidirsə ən böyük qiyməti 0'dır. Aydın oldu. Yəni kvadratik funksiya gördünüz. Əgər mötərizə 0'a çevirə bilirsə, qiyməti 0'dır. Baxın, 3 kiçik 1'i fikrinizdə 0'a çevirə bilin. Ola bilər, çevirə bilməsin. Elə sualınız olacaqdır. 3 kiçik 1'i 0'a çevirəndə x alınır 3'də 1. Doğrudan x'in yerinə 3'də 1 qoyanda mötərizə gedir nəyə? 0'a. Y bir çıxı bir sıfıra çevirə bilirmi? Bəli, bilir. Y çıxı biri sıfıra çevirəndə Y-in yerinə 1 qoysanız 0 alınacaqdır. Əgər buranı sıfıra çevirəndə tənliyin kökünü tapa bilmirsənsə, o zaman X-in və yaxud da Y-in yerinə 0 qoyacaqsınız. Diqqətli olaq. Yəni X-in kvadratı varsa, Y-in kvadratı varsa biz diqqətli olmalıyıq, yoxlamalıyıq. O zaman kvadratik funksiyanın ən kiçik qiyməti nə dedi? 0-dır. Bunda qiyməti 0-dır. Cavab oldu neçə? 0 topla 0 topla 17. O oldu ifadənin ən kiçik qiyməti. Bu törəməyə eləmək bir bazı çətin olur. Çünki bir dəfə x-ə görə törəmə almalıyıq, bir dəfə y-ə görə törəmə almalıyıq. Bu tip sualları məsləhətdir ki, iki ədədinin kvadratı kimi artıq bizim üçüncü üsulumuzdan eləməyi öyrənək. Yenə də 4x kvadratı təkcədir burada. Başqa x yoxdur deyə yığa bilmirəm. Topla 9y kvadratı, topla 6y, üstəgələk 3. 3-ü kənara yazıram. İndi diqqətlə baxın görün. Buna nə lazımdır ki, bu iki ədədin kvadratının açılışı olsun. 9y kvadratı topla 6y topla nə olmalıdır? Topla 1 olmalıdır ki, 3y topla 1-in mötərizə kvadratı açılışı olsun. Aydın oldu mu? Bu biri özümüzdən yazdıq deyə minus 1 əlavə edirəm ki, heç bir dəyişiklik olmamış olsun. 4x kvadratı üstə gələk. Bu altında xəttin ifadə nəyin açılışıdır? 3y topla 1-in mötərizə kvadratı açılışıdır. 3 ilə də mənfi 1 verdiniz isə 2. Görək, hər bir ifadə 0-a çevirə bilirmi? Çünki ən kiçik qiymətini tapırsa, kvadratik funksiyanın ən kiçik qiyməti nədir? 0-dır. Burada bəli, x-in yerinə 0 qoyanda 4 vuraq 0, 0 edir. Ən kiçik qiyməti 0-dır. Bəs bu 0-a çevirə bilirmi? Bəli, bilir. Yoxlayaq. 3y topla 1 bərabərdir 0-a. 3y bərabərdir mənfi 1-ə. Y bərabərdir mənfi 3-də 1. Doğrudan da y-in yerinə mənfi 3-də 1 qoyanda görərsiniz ki, bu funksiyanın kvadratı artıq 0 edəcəkdir. Kvadratik funksiyanın ən kiçik qiyməti 0-dır. Mütləq bunu yoxlayın. Bu qiyməti 0, bunun qiyməti 0. Cavab nə oldu o zaman? 2 oldu. İfadənin ən kiçik qiyməti. 5-ci sual. Burada əvəz etmə ilə də eləmək olar. Yəni, baxın, 2x plus y burada da var. Burada da var. O zaman 2x plus y-ə bir dənə t deyək. Harada 2x plus y var, yerinə t qoyaq. Olacaq t kvadratı. Topla 8t. Topla 18. Bunun bir yolu elə iki ədədinin kvadratıdır. Baxın, t kvadratı topla 8t. Üstə gələk nə olmalıdır ki, açılış olsun. Açar söz kimi yadda saxlayın. 8-i 2-yə bölün, kvadrata yüksəldim. 16 olmalıdır. 8-i 2-yə böldüm, 4. Kvadratı nə oldu? 16. Baxın, bu t plus 4-ün kvadratının açılışıdır. Amma 18 olmalıdır da, o zaman plus 2 yazıram ki, açılış 18-ə tamamlansın. Diqqətlə baxsanız, t topla 4-ün kvadratının açılışıdır. Düzdür mü? Topla 2. Kvadratik funksiyanın ən kiçik qiyməti nədir? 0-dır. 0-ın üstünə 2 gələndə 2. Bəs bu 0-a çevirə bilirmi doğrudan? Bəli, doğrudan da t plus 4-ü 0-a çevirəndə t-nin mənfi 4 qiymətindən mötərizə 0-a çevirə bilir. Bunu hər ehtimala qarşı yoxlamaq lazımdır. İkinci yol nədir bəs bunun? T kvadratı topla 8 t almışdıq. Topla 18 idi də. Törəmə ilə həll edirəm. Törəməsini tapıb 0-a bərabər həll edirsiniz. X kvadratın törəməsi 2x elədiyinə kimi t kvadratın törəməsi də 2t eləyəcək. 8x-in törəməsi 8 elədiyi kimi 8t-nin törəməsi də 8 eləyəcəkdir. 18-in törəməsi, ədədin törəməsi həmişə 0 eləyir. Buradan 2t bərabər oldu neçəyə? 8 keçdi sağ tərəfə, mənfi 8. Buradan t bərabər neçəyə? Mənfi 4. Aparaq t-nin yerinə mənfi 4 qoyaq. T-nin qiymətini qaytarıb funksiyanın özündə yerinə qoyursunuz. Mənfi 4-ün kvadratı topla 8 vurulsun. Mənfi 4. Topla 18. 16 çıx 32 topla 18. 16'dan 32 çıxanda mənfi 16, mənfi 16'nın üstünə 18 gələndə cavab eləyir 2. 2 yəni Y variantı. Bayaq da 2. 0-ın 8 gələndə nə eləyir? 2 eləyir. Bu nədir? Belə. Davam eləyirik. Yenə də A plus B-yə
t ifade eləsəniz, t kvadratı topla 6t topla 12. İki ədədin kvadratı kimi göstərsək, t kvadratı topla 6t topla nə yazsaq, iki ədədin kvadratı olar. Fikrinizdə 6-nı 2-yə bölün, kvadrata yüksəldin. 9. Topla 3 yazsaq, bu 9 ilə 3 cəmləyib 12-ni verəcəkdir. T kvadratı topla 6t topla 9. Baxın ki, nə olan açılışına oxşayır? T plus 3-ün mötərizə kvadratının açılışına oxşayır. Topla 3. Kvadrat funksiyanın ən kiçik qiyməti nədir? 0-dır. 0-ın üstünə 3 gələndə cavab eləyir 3. Törməni də eləyə bilərsiniz. T kvadratı topla 6T topla 12-nin törməsini 0-a bərabər edirsiniz. T kvadratının törməsi 2T. 6 törmənin törməsi 6 bərabərdir. 12-nin törməsi zaten 0 eləyir. 2T bərabərdir mənfi 6-ya. Buradan T bərabərdir neçəyə? Mənfi 3-ə. Qatıraq T-nin yerinə mənfi 3 qoyuruq. Sualın özündə mənfi 3-ün kvadratı 9. Üstə gələk 6 vurulsun T, yəni 6 vurulsun mənfi 3. Mənfi 18. Topla 12 də var, unutmayaq. 9 ilə mənfi 18, mənfi 9 eləyəcək. 3-də gələk 12 gələndə cavab alınacaq 3. Gördüyünüz kimi hər iki halda 3 alındı A variantı. Mənfi B bölünsün 2 adı üstündən də eləyə bilərsiniz. 7-ci sual var. Bu sualda artıq 2 ədədin kvadratını bizə hazır formada veribdir. O zaman biz burada dedik ki, kvadratik funksiyanın ən kiçik qiyməti 0-dır. Kvadratik funksiyanın ən kiçik qiyməti 0 dedik də. Bunu yoxlayın görün, mötərizə 0-a çevrilə bilirmi? Baxın, y kvadratı görək, bura 0-a çevrilə bilirmi? Y kvadratı minus 3 bərabər olsa 0-a, y kvadratı bərabər 3-ə. Düz plus minus yazmaq istəmirəm. Hansı ədədin kvadratı 3 eləyər, kök altında 3 deyək də. Y-in yerinə kök altında 3 qoysaq, kök altında 3-ün kvadratı 3 eləyir, 3-dən 3 çıxanda 0 eləyir. Yəni, bu, bura 0-a çevrilə bilir. Bu mötərizənin ən kiçik qiyməti 0-dır. Biz ən kiçik qiyməti axtarırıq. Görək, bura 0-a çevrilə biləcəkmi? 2x kvadratı topla 7 bərabərdir 0-a. 2x kvadratı bərabərdir mənfi 7-yə. X kvadratı bərabərdir mənfi 7-ni böləndə 2-yə 3,5. Hansı ədədin kvadratı mənfi 3,5 edir? Heç bir şey. Hansı ədədin kvadratı mənfi eləyə bilməz? Hələ ki. O zaman gördüyünüz kimi bu alınmadı. O zaman nə edirsiniz? X-in yerinə 0 qoyursunuz. Yəni, mötərizəni 0-a çevirə bilmədisə, x-in yerinə 0 qoyursunuz. Çünki x özü kvadratdır. Yenə də x-in kvadratının ən kiçik qiyməti nədir? 0-dır. X kvadratı həmişə müsbət qiymətlər alır. Müsbət qiymətlərin içində ən kiçiyi də, yəni müsbətlərdən də kiçik 0-dır. 0 müsbət ədəd deyil. Burada yəni x-in yerinə 0 qoyursunuz. Olur 2 vurulsun 0. Topla 7-nin kvadratı. Üstə gələk, artıq burada mötərizə 0-a çevrilə bildi deyə mötərizənin yerinə 0 qoyursunuz. Minus 24. Aydın oldu 0, bu da 7, 7-nin kvadratı 49, çıx 24 də sualın arxasında var, cavab oldu neçə? 25. Yenə də yoxlayaq görək, mötərizə kvadratı funksiyanın ən kiçik qiyməti 0-dır, amma mötərizə 0-a çevrilə bilirmi? X kvadratı topla 3-ə fikrinizdə 0-a çevirin, x kvadratı bərabərdir mənfi 3-ə, hansı ədədin kvadratı mənfi 3-ə eləyər? Heç bir ədədin kvadratı mənfi 3-ə eləməz. O zaman nə edəcəyik? Mötərizə 0-a çevirə bilmirsə, dəyişənin yerinə 0 qoyursunuz. Aydın oldu mu? X-in yerinə, A-nın yerinə, Y-in yerinə 0 qoyursunuz. 0 topla 3-ün kvadratı üstə gələk. Bu mötərizə 0-a çevirə bilmirəm, yoxlayaq. Y kvadratı minus 2 bərabərdir 0-a. Y kvadratı bərabərdir 2-yə. Hansı ədədin kvadratı 2 eləyər? Kök altında 2-nin kvadratı 2 eləyər. Bu mümkündür. Demək, burada kvadratik funksiyanın ən kiçik qiyməti 0-dır deyib. Mötərizənin yerinə birbaşa 0 qoyuruq. Minus 3-də sualın davamında var. 0 topla 3, bu 3 elədir, 9 kvadrat eləyəcəkdir. Minus 3 sualın davamında var. 9 minus 3 cavab oldu 6. Sonra eyni qayda ilə 3x kvadrat topla 2-ni 0-a çevirə bilim görə mümkündür mi? 3x kvadratı topla 2-ni fikrinizdə 0-a çevirsəniz, görəcəksiniz ki, 3x kvadratı bərabərdir mənfi 2 alınır. X kvadratı bərabərdir mənfi 2 bölünsün 3 alındı. X-in kvadratı mənfi ədəd alındı. Belə bir şey mümkün deyil. Kvadratik funksiyanın ən kiçik qiyməti 0-dır. Amma mötərizə 0-a çevirə bilirsə, bilmirsə, dəyişənin yerinə 0 qoyursunuz. Burada x-in yerinə 0 qoyursunuz. Bəs bu kvadratik funksiya 0-a çevirə bilirmi? Bəli, bilir. Baxaq, yoxlaya bilərik. Y kvadratı minus 6 bərabərdir 0-a. Y kvadratı bərabərdir 6-ya. Nəyin kvadratı 6 eləyər? Kök altında 6-nın kvadratı. Demək, bura mümkündür. Biz birincidə x-in yerinə 0 qoyacağıq. İkincidə mötərizənin yerinə 0 qoyacağıq. X-in yerinə 0 qoyanda 0 topla 2-nin kvadratı. Üstə gələk, burada mötərizənin yerinə 0 qoyduq. Üstə gələk, 19.
Bu da 2 kvadrat 4, 4 ile 19, 23 edəcəkdir. Eyni qaydanı bunu da həll edirik. Yoxlayırıq ki, mötərizə 0-a çevirə bilirmi? 2 xüsusi 4 topla 5 bərabərdir 0-a. 2 xüsusi 4 bərabərdir mənfi 5-ə. Gördüyünüz kimi, x xüsusi cüt, x-in qüvvəti cütdürsə, ifadə həmişə nə alınmalıdır? Müsbət qiymətlər alınmalıdır. Bu mümkün deyil. X-in qüvvəti cütdürsə, yəni 2-dirsə, 4-dürsə, cavab müsbət alınmalıdır. Mənfi alına bilməz. Belə bir şey mümkün deyil. Kvadrat funksiyanın ən kiçik qiyməti 0 demişdik, amma burada mötərizə 0-a çevirə bilmir deyə x-in yerinə 0 qoyacaqsınız. Bəs burada mümkün mü? Xeyr. Baxın, 3 y kvadratı topla 4 sıfıra bərabər eləyəndə y kvadratı bərabərdir. Mənfi 4 bölünsə 3 alınacaqsınız. Burada mümkündür. Burada da o zaman y-in yerinə 0 qoyacaqsınız. Burada mümkündür. Baxın, 2 z kvadratı minus bərabərdir 5 olacaqdır. Bunu 0-a çevirəndə fikrinizdə z kvadratı bərabərdir 5 bölünsün 2. Nəyin kvadratı 5 bölünsün 2 eləyər? Kök altında 5 bölünsün 2-nin kvadratı. Demek burada kvadratın yerine 0 koyacağız. Ama birinci ve ikinci de dəyişənlərin yerine 0 koyacağız. Birinci de x'in yerine 0 koysaq 0 topla 5'in kvadratı edilir. İkinci de y'in yerine 0 koysaq 0 topla 4'ün kvadratı kubuymuş bu. Kubu edilir. Sonra axırıncı da kvadratı mötərizənin yerine 0 koyacağız. Üstelik eləyək 0'ın kvadratı yani 0 edəcəkdir. Axırıncı da mötərizənin yerine 0 koyduk. Niyə? Çünki mötərizə 0'a çevrilə bilirdi. Birincide 5'in kvadratı 25 eləyəcək. Üstə gələk 3-də 4'ün kubu 64 eləyəcək. Bunların cəmi eləyəcəkdir 89. 11-ci sual. Ən kiçik qiymətini tapın. Yəni bunu törəməyə də eləyə bilərsiniz və yaxud da o mənfi b bölünsün 2 adı üstürü ilə də. Mən birinci törəməyə həll edirəm. X kvadratı topla 8 x topla 23. Yəni bunun elə bir ki böhrə nöqtəsini tapıb funksiyanın yerinə x-in yerinə qoyursunuz. Böhrə nöqtə törəmə bərabərdir 0 deməkdir. X kvadratının törəməsi 2 x. Bunu əvvəldə verdim. 8 x-in törəməsi 8. 23-ün törəməsi 0. Bərabərdir 0. Bu tənliyi həll eləyəndə 2 x bərabərdir mənfi 8-ə. X bərabərdir mənfi 4-ə. Qaytarıb x-in yerinə nə qoyursunuz? Mənfi 4 qoyursunuz. Mənfi 4-ün kvadratı 16. 8 vıraq mənfi 4. Mənfi 32. Üstə gələk 23. Kvadratı da var kənarda. Çıx 28 də var, unutmayaq. 16 çıx 32. Mənfi 16. Mənfi 16 topla 23. 7 elədi. 7-nin kvadratı çıx 28. 7-nin kvadratı 49. 49-dan 28 çıxanda 21 qalır deyəsənə. Bəli, cavab oldu 21. Bu, törəmə ilə yoludur. İkinci yol nə idi bəs? X kvadratı topla 8. X topla 23. Deməli, bunu göstərirdik ki, x kvadratı topla 8, x topla 8-i 2-yə böl 4, kvadratı 16. Yəni 2 ədədin kvadratını düzəldirsiniz, amma 23 olması üçün nə çatmalıdır? Burada 7 çatmalıdır, eləmi? Diqqətinə baxın, oldu x topla 4-ün kvadratı nasıl? X kvadratı topla 8, x topla 16, bu nəyə nasılışıdır? X topla 4-ün kvadratı nasılışıdır? Topla 7 də var. Gördüyünüz kimi bura kvadrat funksiyanın ən kiçik qiyməti 0-dır. Doğrudan x-in yerinə mənfi 4 qalanda 0 alınacaqdır. Kvadrat funksiyanın hər zaman ən kiçik qiyməti 0-dır. Üstəylə 7-də elə 7 elədi. Bu mötərizənin cavabı nə oldu? 7 alındı. Və üstündə kvadratı var. 7-nin kvadratı minus 28. Yenə də cavab 49 çıx 28, 21 alındı. Mənfi b bölünsün 2 ilə də həll eləyə bilərsiniz. Deməli, mən bunu törəməyə də eləyəcəm. Deməli, x kvadratı çıx 4x topla 11-in törəməsini tapırsınız. 0-ə bərabərisi, yəni böhrə nöqtəni tapırsınız. X kvadratının törəməsi 2x, 4x-in törəməsi 4, 11-in törəməsi 0. Bərabərdir 0-ə. Bu tənliyi həll eləyəndə x-in qiymətini tapırsınız 2. Qaytarıb x-in yerinə qoyursunuz. 2 qoyursunuz funksiyanın özündə. 2-nin kvadratı 4, minus 4 vur 2, 8. Üstə gələk 11. Mötərizədə kvadrat var, minus 2 var. 4-dən çıxdım 8-in, mənfi 4, mənfi 4-ün üstünə 11 gəldim 7. 7-nin kvadratı 49, minus 2. Cavab da oldu 47. O bir yoldan işləyim mən, mənfi 1 bölünsün 2 aynan. X kvadratı çıx 4, x topla 11. Üstümüz nə idi? X0 bərabərdir. Mənfi B bölünsün 2A. Təpə nöqtəsinin apsisi. Mənfi B-miz X-in əmsalıdır. Mənfi 4-dür. 2 vurulsun A. A isə X kvadratının əmsalıdır. X kvadratının əmsalı gördüyünüz kimi 1-dir.
Burada bu mənfi, müsbətləşdirilib 4 2-yə bölündü 2. Qaytar x-in yerinə 2 qoysan, yəni parabolanın təpə nöqtəsinin apsisini tapandan sonra qaytar nə edirsən? X funksiyada x-in yerinə qoysan. 2-nin kvadratı 4, çıx 4 vur 2, 8, üstə gələk 11, bax bayaq ki, eyni şey alındı. Bu da oldu 4 çıx 8, mənfi 4 topla 11, 7, 7-nin kvadratı 49, 49-dan da 2 çıxdıq, cavabımız oldu 47. On üç nömrəli sual. Burada diqqətlə baxın şagirdlər. Birinci sualda biz tapaq bunun. Bayaq birinci sualda laf bu mövzu bu videoya başlayan birinci sualda ne demişdim? Kvadratın qabağı müsbətdirsə ən kiçik qiyməti yoxdur. Ən böyük qiyməti var. Aydın oldu. Kvadratın qabağı müsbətdirsə, daha doğrusu tərsinə dedim. Kvadratın qabağı müsbətdirsə ən böyük qiyməti yoxdur. Ən kiçik qiyməti var. İndi kvadratın qabağı burada müsbətdir, burada müsbətdir. Bunun hər ikisində ən böyük qiymət yoxdur. Ən kiçik qiyməti var amma. Bax, üçüncüyə baxın. Kvadratın qabağı nədir? Mənfi. Onun bunun nəyi yoxdur? Ən kiçik qiyməti yoxdur. Bax, ona görə indidən y bərabərdir nə etməliyik? Yazmalıyıq 3-ə. Kvadratın qabağı mənfidirsə, ən kiçik qiyməti yoxdur. Ən böyük qiyməti var. Kvadratın qabağı müsbətdirsə nə dedik? Birinci suala qayıdın baxın. Bu video başlayanda ən böyük qiyməti yoxdur, ən kiçik qiyməti var. A kvadratı minus 4A'nı törəmə ilə işləyirəm. Törəməsini tapıb 0'a bərabər edirsin. A kvadratın törəməsi 2A. 4A'nın törəməsi 4 bərabərdir 0'a. A bərabərdir 2. A'nı tapdıq. Qaytarıb funksiyanın özündə A'nın yerinə 2 qoyursan. 2'nin kvadratı çıx. Çıxmaya eymiş o. 2'nin kvadratı minus 4 vurulsun 2. Deməli 4 minus 8 cavab alındı mənfi 4. Dedik, bunun kvadratın qabağı müsbətdirsə nə yoxdur? Ən böyük qiyməti yoxdur. Ən kiçik qiymətini tapdıq. Mənfi 4. Ən kiçik qiymət mənfi 4 var mı variantlarda? Ən kiçik qiymət mənfi 4 yoxdur. Bəs bir də var, A'nın hansı qiymətində ən kiçik qiymət alır? Biz A'nın yerinə nə qoymaqla ən kiçik qiymət tapdıq? A'nın yerinə 2 qoymaqla ən kiçik qiymət tapdıq. Düzdürmü? A'nın 2 qiymətində ən kiçik qiymətini alır. A'nın 2 qiyməti, baxın, ən kiçik qiymətini A'nın 2 qiymətində alır. Demək, D bəndi bura uyğundur. A'nın yerinə qoymasansa, həmin qiymətdə ən kiçik alır və yaxud da ən böyük alır da. Biz də A'nın yerinə 2 qoyduq, ən kiçik qiymətini tapdıq. Variantlarda ən kiçik qiymət mənfi 4 yoxdur deyə, biz nə edək? Özümüzü öldürəsə deyirik. Burada D-ni sildik. İkincini həll edirəm. Yenə törəməni həll edirəm. A kvadrat topla 6A topla 4-ü neyi törəməsi? Bərabərdir 0-a. A kvadratın törəməsi 2A. Topla 6A'nın törəməsi 6. 4'ün törəməsi 7. 0-a. Bərabərdir 0-a. Buradan A bərabərdir nə tapılır? Mənfi 3 tapılır. Burada kvadratın qabağı nədir? Müsbətdir. Müsbət isə ən kiçik qiyməti var. A'nın yerinə mənfi 3 qoyduruq. Qaytarıb A'nın yerinə mənfi 3 qoyuruq. Funksiyanın özündə. Mənfi 3-ün kvadratı. Üstə gələk 6 vurulsun. Mənfi 3. Üstə gələk 4. Oldu 9, minus 18, üstə gələk 4, 9-dan 18 çıxdı, mənfi 9, mənfi 9, 4 gəldik, mənfi 5, mənfi 9-dan müsbət 4-cə, mənfi 5 eləyərdə. İfadənin ən kiçik qiyməti neçədir? Mənfi 5-dir. Var mı belə cavab? Ən kiçik qiyməti mənfi 5-dir. C variantı var. Bəs A-nın yerinə neçə qoymaqla tapdıq? A-nın yerinə mənfi 3 qoymaqla, A-nın yerinə mənfi 3 qoymaqla ən kiçik qiyməti tapdıq. Var mı? A mənfi 3 qiymətində. A mənfi 3 qiymətində o da yoxdur. Verməyib. Nə gözəl. Sualları sağ olsun. Gəldik 3-cü sualımıza. 3-cü saniyə. Qaçdı bu. 3-cü sualımıza baxaq. Mənfi A kvadratı minus 4A'dır. 3-cü sualımıza diqqətlə baxaq. Mənfi A kvadratı minus 4A. Mənfi A kvadratı minus 4A törəməsi bərabərdir 0-a. Mənfi A kvadratın törəməsi mənfi durub yerində. A kvadratın törəməsi 2A. 4A'nın törəməsi 4 bərabərdir 0-a. Mənfi 2A bərabərdir 4-ə. A bərabərdir mənfi 2-yə. Bayaq nə demişdik? Kvadratın qabağı mənfidirsə ən kiçik qiymət yoxdur. Ən böyük qiymət var. Demək, A'nın yerinə biz nə qoyacaq? A'nın yerinə mənfi 2 qoyacaq. Sualın özündə. Mənfi A kvadratı. Yəni, mənfi 2-nin kvadratı 4. Minus 4 vurulsun mənfi 2. Bu da oldu nə? Mənfi 4. Bu mənfi 4-ə mənfi 2-ə vuranda müsbət 8 eləyəcəkdir.
12 qabağında mənfi 12. Aydın oldu, onu yerə mənfi 2 qoyduq. Bir saniyə bunu düzəldim. Bu nəsə qaçıldı. Aha. Deməli, ən böyük qiymət mənfi 12-dir varmı? Ən böyük qiymət mənfi 12-dir yoxdur. Bəs A-nın yerinə nə qoymaqla ən böyük qiymətini tapdıq? Bayaq tapdığımız bu ən böyük qiyməti mənfi 12-dir. Bütün ən kiçik qiyməti yoxdur. A-nın yerinə mənfi 2 qoymaqla ən böyük qiymətini tapdıq. A-nın yerinə mənfi 2 qoyduqda ən böyük qiyməti var. Bu da variantlarda yoxdur. Belə. Güman edirəm ki, mexanik səhv eləməmişəm də. Yəni diqqətinə baxın, mənfi 2-nin kvadratı 4 üstəgəl 8. 4 deyə bunun qiyməti. Mən nə varmışam burada? Mötərizədə yazmışam da, ona görə səhv eləmişəm. Burada mən şagirdlərimə mexaniki səhv eləmişəm. Çox təəssüf. Onun yerinə mənfi 2 qoyanda, onun yerinə mənfi 2 qoyanda sual ölübdür. Onun yerinə mənfi 2 qoyanda mənfi 2-nin kvadratı 4 çıxaq 4 vurulsun. Mən bütün mötərizədə yazmışam deyə mənfi çaşdırıb. Alınıb mənfi 4 topla 8 o da oldu müsbət 4. Ən böyük qiyməti müsbət 4-dür. Ən böyük qiyməti 4-dür. A variantı gəldi bura. A-nın yerinə mənfi 2 qoyanda o da uyğunluqda vermirlər. Məsələn, deyə bilərdi ki, A-nın mənfi 2 qiymətində ən böyük qiymətini tap. Ən böyük qiymət hal-hazırda 4-dür. Belə. Diqqətlə qulaq asmaq lazımdır. Səbirlə qulaq asmaq lazımdır. Biraz çətindir. Yenə diqqətinə baxın şagirdlər. Kvadratın qabağında mənfi varsa ən kiçik qiyməti yoxdur. Mənfi varsa ən kiçik qiyməti yoxdur. Kvadratın qabağı müsbət varsa ən böyük qiyməti yoxdur. Ən böyük qiyməti yoxdur sözü bax burada da. B bəndinə baxın. Ən böyük qiyməti yoxdur. B bəndi gəldi bura. Sonra hər birini törəmə eləyəcəm yenə. Birinci mənfi A kvadrat minus 10A'dan törəmə alırsan sıfıra bərabər edirsən. Yəni böhran nöqtəni tapırsan. Mənfi A kvadratın törəməsi 2A, 10A'nın törəməsi 10 bərabərdir sıfıra. Bu təlimi yəqin ki, həll eləyə bilirsiniz. 10 keçdi sağ tərəfə. A bərabər oldu mənfi 5. A-nı yerə mənfi 5 qoyuruq funksiyanın özündə. Mənfi 25 qabaqdakı mənfi qalıb yerində. Mənfi 5-in qabaqı 25. Mənfi 10 vurulsun. Mənfi 5. Bu da oldu mənfi 25. Üstəgələk 50. Cavab elədi müsbət 25. Deməli, kvadratın qabağında mənfi olduğuna görə biz tapdıq bunun ən böyük qiyməti 25-dir. Var mı ən böyük qiymət 25? Ən böyük qiymət 25 yoxdur. Bax gözəl. Bəs A-nı yerinə nə qoymaqla tapdıq? A-nı yerinə mənfi 5 qoyduqda ən böyük qiyməti var. A-nı yerinə mənfi 5 qoyduqda ən böyük qiymətini alır. A ən böyük qiymətini A-nı yerinə mənfi 5 qoyduqda alır. Gördünüz mü? Demək C variantı qaçdı hara? 1-ə. İkincini həll edirəm. Törəmə ilə həll edirəm. Mənfi A kvadratı topla 10A üstəgələk 2-nin törəməsi bərabərdir sıfıra. Yəni böhran nöqtəsini tapırıq. Mənfi A kvadratın törəməsi 2A topla 10A'nın törəməsi 10. 2'nin törəməsi 0 verir. Yazmırsınız. Bərabərdir sıfıra. Mənfi 2A bərabərdir 10 keçdi sağ tərəfə. Mənfi 10A. A bərabər oldu 5'e. A'nı yerinə qaytarıb funksiyanın özündə 5 qoyursunuz. Mənfi 25. Topla 10 vurulsun 5. 50. Üstəgələk 2. Burada da 50 ilə mənfi 25 müsbət 25. Buradakı 2 də 27. Kvadratın qabağında mənfi olduğuna görə nəyə var bunun? Ən böyük qiyməti var. Ən böyük qiymətini də 27 tapdıq. Ən böyük qiymət 27-dir. Y qaçdı gəldi bura. Bəs A-nın yerinə nə qoymaqla? A-nın yerinə 5 qoymaqla ən böyük qiymətini tapdıq. A-nın yerinə 5 qoyduqda ən böyük qiymətini alır. D variantı da gəldi bura. Aydın oldu. Üçüncünü də eləyək mi? Səbrim tükəndi. Üçüncünü də eləyək də daha siz. Üçüncü A kvadratı minus 10A'nın törəməsinin bərabərliyi sıfıra, yəni böhran nöqtəsini tapırıq. A kvadratın törəməsi 2A minus 10A'nın törəməsi 10 bərabərdir sıfıra, 2A bərabərdir 10A, A bərabərdir 5'e. Kvadratın qabağı müsbətdir deyə bunun ən böyük qiyməti yoxdur, ən kiçik qiyməti var.
A'nı yerine 5 koyaq. 5'in kvadratı funksiyanın özünde A'nı yerine 5 koyursunuz. 25 çıx 10 vurulsun 5, yəni 50. Yəni 25 çıx 50 mənfi 25. İfadənin ən kiçik qiyməti mənfi 25'dir. Var mı variantlarda? Ən kiçik qiymət mənfi 25'dir. A variantı gəldi bura. A bərabərdir 5 olduqda, A bərabərdir 5 olduqda ən kiçik qiymətini alır sözdə. Təəssüf ki, yoxdur. D bəndi zaten gedibdi. A bəndi də gəldi. Mənfi 25'dir gəldi. Y var. Hamısı uyğun gəldi ki. Belə. On beşinci sual, bəli, mühtəşəm sualdır. Birinci, ikinci qruplara gələ bilər. Bloka buraxılışı imtahanından çətin tipli sual kimi gələ bilər. Birinci sual. Biz bu videonun birinci sualında izah elədik ki, A kvadratının qabağı, yəni baş əmsal müsbətdirsə, ən kiçik qiyməti var, ən böyük qiyməti yoxdur. Mənfidirsə, ən böyük qiyməti var, ən kiçik qiyməti yoxdur. Onu unutmayaq, yəni hər üç hala baxmalıyıq. Birinci, daha hər iki hala baxacaq. Birinci sualda baş əmsal nədir? P çıx 3-dür. Birinci sualda P çıx 3 müsbətdirsə, yəni 0-dan böyükdürsə, ən kiçik qiyməti var, ən böyük qiyməti yoxdur. Düzdür mü? P, bunu həll edəndə P böyük 3 olur deyə. Onda nə yazıram? P böyük 3 cavabı nə deməkdir? 3 müsbət sonsuzluq deməkdir. 3 müsbət sonsuzluq ən kiçik qiyməti var. 3 müsbət sonsuzluq ən böyük qiyməti yoxdur. Görün hansı var? 3 müsbət sonsuzluq ən kiçik qiyməti var. 3 müsbət sonsuzluq ən böyük qiyməti yoxdur. Bu mənim bəxtimdə heç birisi yoxdur. O zaman ikinci hala baxaq. P çıx 3-ün müsbət halına baxdıq da, eləmi? İndi mənfi halına baxaq. Baş əmsal mənfidirsə tərsinə ən böyük qiyməti var. Ən kiçik qiyməti yoxdur. Aydındır mı? Bunu həll etsək, P kiçikdir. 3 alınır. Bunun cavabı nə deməkdir? Mənfi sonsuzluq 3 deməkdir. Mənfi sonsuzluq 3 ən böyük qiyməti var. Mənfi sonsuzluq 3 ən kiçik qiyməti yoxdur. Belə cavab varmı? Mənfi sonsuzluq 3 ən böyük qiyməti var. Baxın, Y variantı. Mənfi sonsuzluq 3 ən böyük qiyməti var. Mənfi sonsuzluq 3 ən kiçik qiyməti yoxdur. Var mı? Mənfi sonsuzluq 3 ən kiçik qiyməti yoxdur. Yoxdur. Yoxdur da niyə ki? Can sağlıq. Davam edirik. İkinciyə baxın. İkincidə A kvadratının qabağı P kvadrat topla 9-dur. Bildiyiniz kimi P kvadrat topla 9 hər zaman 0-dan böyükdür. Bu hər zaman 0-dan böyükdür deyə bunun hər zaman nəyi var? Baş əmsal müsbətdirsə hər zaman ən kiçik qiyməti var. Hər zaman ən böyük qiyməti yoxdur. Çünki bunu həll etməyə gərək yoxdur. P-nin istənilən qiymətində bu zaten 0-dan böyükdür. Çünki kvadrat da axı P-nin yerinə mənfi də qoysan, müsbət də qoysan zaten 0-dan böyükdür. Üstünə 9 yəni də vaxtı dönərindən 0-dan böyük olacaqdır. Yəni P-nin istənilən qiymətində P daxildir R. Yəni P-nin istənilən qiymətində ən kiçik qiyməti var, ən böyük qiyməti yoxdur. Var mı? P-nin istənilən qiymətində ən böyük qiyməti var. Biz nə dedik amma? Ən kiçik qiyməti var. P-nin istənilən qiymətində D variantı. P-nin istənilən qiymətində ən kiçik qiyməti var. Nə gözəl. O zaman D variantı gəldi bura. Bax, A çaşdırıcıdır ha. P-nin istənilən qiymətində ən böyük qiyməti yoxdur. Onu deməyib, deməyib heç nə. Can sağlığı, xoşbəxtlik. D ilə yeni silmişik də biz. D ilə yeni atdıq getdi. Üçüncü üçün nəyə baxmalıyıq? Bax, belə iki dənə hala baxmalıyıq. Üçüncü üçün belə iki dənə hala baxmalıyıq. P topla 3, yəni baş əmsal, 0-dan böyükdürsə, ən kiçik qiyməti var, ən böyük qiyməti yoxdur. Bu həll eləyəndə 3 keçir, saxlayanda P böyükdür, mənfi 3. Nə deməkdir P böyükdür, mənfi 3? Mənfi 3, müsbət sonsuzluq. Mənfi 3, müsbət sonsuzluq, ən kiçik qiyməti var. Mənfi 3, müsbət sonsuzluq, ən böyük qiyməti yoxdur, var mı? Mənfi 3, müsbət sonsuzluq. Ən kiçik qiyməti var. Baxın B bəndinə. Mənfi 3 müsbət sonsuzluq ən kiçik qiyməti var. Yəni B bəndi gəldi bura. Mənfi 3 müsbət sonsuzluq ən kiçik qiyməti var. O bir sələ baxaq. P plus 3 mənfi olarsa tərsi nə olur? Ən böyük qiyməti var. Əki qısı yoxdur. Ən kiçik qiyməti yoxdur. P
böyükdür mənfi 3. Nə deməkdir bu? Mənfi sonsuzluq, mənfi 3. Mənfi sonsuzluq, mənfi 3 ən böyük qiyməti var. Ən kiçik qiyməti yoxdur. Var mı elə bir şey? Mənfi sonsuzluq, mənfi 3 ən böyük qiyməti var. O da yoxdur. Nəyini yək? İndi bu C bəndi yoxlamaq lazımdır. Ümumiyyətlə, A bəndi heç mənə uyğun gəlmir. C bəndinə baxın. P 3 olduqda ən böyük qiyməti var, ən kiçik qiyməti, ən böyük və ən kiçik qiyməti yoxdur. Görək bu hansına aiddir? Bu onsuz da ikinciyə uyğun gələ bilməz. Ona görə ki, o penislərinə qiymətində demişdi də, deməndə baxın, penislərinə qiymətində ən kiçik qiymət var. P bərabər 3 üçüncü yerinə qoysanız, P-nin yerinə 3 qoysanız olacaq nə? 6 6A kvadratı. Bunda hər zaman nəyi var? Ən kiçik qiyməti var, ən böyük qiyməti yoxdur. Burada ən böyük və ən kiçik yoxdur deyir. Demək bura aydın gəlməyəcəkdi. Birinciyə baxın şagirdlər. P-nin yerinə 3 qoyanda 3 çıx 3 0 edir. 0 A kvadratına vuranda gedir 0A. Qalır nə? 2A topla 4. 2A topla 4. Bu artıq kvadratik funksiya deyil. Kvadratik funksiya deyilsə, onun ən böyük qiyməti yoxdur, ən kiçik qiyməti yoxdur. Bir funksiya kvadratik funksiya deyilsə, yəni orada A-nın dərəcəsi 1-dirsə, 3-dirsə, 5-dirsə, yəni tək ədəddirsə A-nın dərəcəsi, onun ən böyüyü də, ən kiçiyi də yoxdur. Yəni C bəndi birə də uyğun gəlir. Çünki bu xətti funksiyadır. Xətti funksiyanın ən böyük və ən kiçik qiyməti yoxdur. Mənfi müsbət sonsuzluqdur, çünki onun qiymətləri çoxluğu. Bu da onlandı. O zaman birbaşa eləyək mi? P kvadrat topla 4 həmişə müsbət qiymətlər alır. Bu həmişə müsbət qiymətlər alırsa, hər zaman bunun ən kiçik qiyməti var. Hər zaman ən kiçik qiyməti var. C bəndi gəldi bura. Hər zaman ən böyük qiyməti yoxdur. P-ni yerinə 4 qoyduqda xətti funksiya olmalıdır. P-ni yerinə 4 qoyanda bax bura 0-a gedir. Qalır xətti funksiya. Ən böyük ən kiçik qiyməti yoxdur. E bəndi gəlir bura. Sonra birinciyə baxın. P plus 4. Birinciyə baxırıq. P plus 4 müsbətdirsə P böyükdür. Mənfi 4 alınır. Nə demək? Bu mənfi sonsuzluq. Mənfi 4. Bu müsbətdirsə baş əmsal müsbətdirsə nə demişdik? Ən kiçik var. Ən böyük yoxdur. Mənfi sonsuzluq. Mənfi 4. Ən kiçik var. Baş əmsala bu bir şərt idi. İkinci şərtə baxaq. Baş əmsalın ikinci şərtə baxaq. P plus 4 mənfi olanda 4 çəkə sağ tərəfə. Baş əmsal mənfi olanda bu səbəb oldu mənfi sonsuzluq mənfi 4 deyil mi? Ən böyük var, ən kiçik yoxdur. Mənfi sonsuzluq mənfi 4. Var mı mənfi sonsuzluq mənfi 4? Ən böyük var, ən kiçik qiyməti yoxdur. Deməli P plus 4-ə baxdıq. Mənfi sonsuzluq mənfi 4 ən böyük qiyməti var. Heç bir sorun gəlmədi ki buna. P çıx 4-ə. Üçüncüyə baxın. Bir dənə gözləyin. Üçüncüyə baxın. Üçüncü. P çıx 4 müsbətdirsə ən kiçik var. Bu P böyük 4 deməkdir. Deməkdir 4 müsbət sonsuzluq. 4 müsbət sonsuzluq ən kiçik var. Var mı elə cavab? 4 müsbət sonsuzluq ən kiçik var. Bu Y bəndi gedib üstündən baxmırıq. D bəndi heç mənə uyğun gəlməyəcəkdir. Çünki ancaq P kvadratına olanda olur. İkinci hala baxıram. Ben bunun ikinci halına baxıram. Baş əmsal mənfi olanda nə olur bəs? Baş əmsal mənfi olanda ən böyük qiyməti var. Ən kiçik qiyməti yoxdur. Mənfi sonsuzluq 4 ən böyük qiyməti var. Mənfi sonsuzluq 4 ən böyük qiyməti var. A variantı gəldi üçüncüyə. Bunu sildik buradan. Bayaqlar mən bunu səhv yazmışam. Bir dənə baxın şagirdlər bura. P böyük mənfi 4 nə deməkdir? Mənfi 4-dən böyük. Yəni mənfi 4 müsbət sonsuzluq deməkdir. Düzdür mü? Bunu mən səhv yazmışam. Deməli P böyükdürsə mənfi 4-dən. Bu nə deməkdir? Mənfi 4 müsbət sonsuzluq deməkdir. Mənfi 4 müsbət sonsuzluq. Baş əmsal müsbətdirsə ən kiçik qiyməti var, ən böyük qiyməti yoxdur. Mənfi 4 müsbət sonsuzluq ən kiçik qiyməti var. Yəni B bəndində gəldi birinciyə. Başqa belə heç bir uyğun gəlmir. Baş əmsal təkrar edirəm. Baş əmsal müsbətdirsə ən kiçik var, ən böyük yoxdur. Baş əmsal mənfidirsə ən böyük var, ən kiçik yoxdur. Və hər iki hala baxmaq lazımdır. Şifa baxanda da alınır. Yəni şifa diqqətlə baxsanız alınır. Deməli bu funksiyanı biz törəmə işləyə bilərik. X kvadratı topla
12 kız topla 29'un törəməsini bərabər edirəm 0-a. 2 kız x kvadratın törəməsi 2 kız 12-sinin törəməsi 10, 29-un törəməsi 0 deyə yazmağa gərək yoxdur. Deməli burada 2x bərabər oldu mənfi 10-a, x bərabər oldu mənfi 5-ə. Aydın oldu, qısım yerinə qaytarıb mənfi 5 qoyursunuz. Mənfi 5-in kvadratı, yəni 25. 10x, yəni 10 vurulsun mənfi 5, mənfi 50. Üstə gələk 29 kvadratı unutmayın. Üstə gələk 17. 25-dən 50-sini çıxdıq. Mənfi 25, mənfi 5-in üstündə 9, 29 gəldi, 4 elədi. 4-ün kvadratı 16. Topla 17 elədi 33. Bu törəmə ilə həll elədik. X kvadratı topla 10x ikinci suldu bu. 10x birinci sul. Topla 29. Bu x0 bərabərdir mənfi b bölünsün 2a düsturunda. Parabolanın təpə nöqtəsinin apsisini tapıb yerinə qoyada bilərsiniz. Mənfi B dediğimiz 10'du, 2 vurulsun A. A dediğimiz baş əmsaldı 1'dir. X kvadratının qabağında 1 durubdu orada. Bu da mənfi 5 elədi. Qaytarıb x-in yerinə mənfi 5 qoyursunuz. Mənfi 5'in kvadratı 25. Üstə gələk 10 vurulsun mənfi 5, mənfi 50. X-in yerinə baxın 25 qoydum. 5 qoydum. Mənfi 5 qoydum daha doğrusu x-in yerinə. Bu da baxın, bayaq kimi bu ifadənin eyni salındadır. Zaf yenə də 33 eləyəcək. Yenə törəməni eləyirəm. X kvadratı çıx 6 x topla 13'ün nəyi? Törəməsi bərabərdir 0'a. X kvadratın törəməsi 2 x, 6 x'in törəməsi 6. 13'ün törəməsi 0 deyə yazmağa gərək yoxdur. Buradan 2 x bərabərdir 6'ya x tapdım isə 3 x'in yerinə qaytarıb 3 qoysan, funksiyanın ən kiçik qiymətini tapırsan, 3'ün kvadratı 9, minus 6 vur 3, 18 topla 13. 9'a 18 çıxanda kvadrat unutmayın, 7'ni unutmayın. 9'a 18 çıxanda mənfi 9, mənfi 9'un 13 çıxanda 4, 4'ün kvadratı 16, toplu çıx 7. O da 9 oldu. İkinci yoldan işləyirəm. 9'un sıfırda törəmə keçmək bilər deyə ikinci yoldan işləyirəm. Bu ifadənin təpə nöqtəsinin apsisini tapıb yerinə qoysan. Mənfi B bölünsün 2 adıda düşdürümüz. Mənfi B'miz mənfi 6'dır. 2 vurulsun A. A baş əmsaldır, yəni X kvadratının qabağıdır, yəni 1'dir. O da oldu 3. Qaytar x-in yerinə 3 qoysan funksiyanın özündə. X-in yerinə 3 qoysan edir 9, çıx 18, topla 13. Kvadratı unutmayın, çıx 7 var, unutmayın. Mənfi 9 üstündə 13'ün 4, 4'ün kvadratı 16'dan da 7 çıxanda cavab yenə də 9 qalacaqdır. Beləliklə bu videonun da sonuna çatdıq. Sağ olun. Çox həddindən vurğularının ayrılması mövzusunda görüşənə dək.